ağıllı, cəsur bir qadın necə kişi sevməlidir? Mənim atam mənə həmişə öyrədirdi ki, birinci insan ailədə qadın olmalıdır. Sən deyir, əgər başlayırsan ki, uşaqları necə yedizdirim, necə giyindirim, evdə hansı şey olsun, zanaveskalar olsun, sən kişi deyirsən. Sən get öz puluvu qazancı ilə küçədə. Evdə olmalıdır sahib qadın. Ben bunu deyəndə indi ona görə də düşüncələr mənim üstümə ki, gör bu necə öyrə. Yox, belə əgər istəyirsən xoşbaxt olasan, qoy hər şey qadın həll eləsin evdə. Vaxtı ilə deyirdilər ki, gəlin tapmaq çətindir. Yox, indi gəlin yox, indi əsl kişi tapmaq çətindir. Bağışlayız məni, bu belədir. İstədin də, istəmədin də bir qadın mənə deyib ki, kişilər qalmayıb. Bir yaxşı misal var, deyir. Əsl deyir, beylər atlarla deyir, beylər gəlirdi. İndi deyir, beylər yoxdur, indi yalnız atlar qalıb.